Salam əziz dəyərli izləyicilər, çox hörmətli miqyas sertifikasiya imtahanına hazırlaşan dəyərli müəllimlər, hörmətli abituriyentlər, bu günləri Azərbaycan tarixi fənnindən sizə Monqol yürüşləri, Xarəzmşah Cəlaləddinin yürüşü haqqında məlumat verəcəm. İzaha keçməmişdən öncə onu qeyd edeyim ki, bu tərzdə videoların və dərslərin davamını istəyirsinizsə, kanalıma abunə olmağı, videoları bəyənməyi və paylaşmağı unutmayın. İzaha keçməmişdən öncə onu da qeyd edeyim ki, mən bu mövzuların izahını, Azərbaycan tarixi mövzularının izahını özümün müəllifi olduğum Azərbaycan tarixi vəsaitindən sizə izah edirəm. Bu vəsaitin dili çox sadə və konspekt tipli vəsaitdir. Vəsait əldə etmək üçün səhifəmdə göstərdiyim nömrə ilə əlaqə saxlaya bilərsiniz. Postdan çatdırılma da mümkündür. Başlayaq mövzumuzun izahına. Birinci Monqol yürüşü. Özü də gördüyünüz kimi çox qısa və konkret vermişəm. İnşallah ki, fərqi hiss eləyəcəksiniz. Demək əzizlər, birinci Monqol yürüşü ili və burada qeyd olunub. 1220-1222-ci illərdə olub. Birinci Monqol yürüşünün rəhbərləri Cəbə ilə Sabutaydır. Cəbə və Subutay. İndi bu yürüşdə nələr baş verib, onun haqqında biz məlumat öyrənəcəyik. Demək, Cəbə ilə Sabutay bu yürüşün rəhbərləri olublar. Bunu bildik. Bu yürüşdə məqsəd kəşfiyyat xarakterli olub. Yəni Azərbaycanı kəşf eləmək, öyrənmək. Axı biz demişdik ki, izahlarda ki, biz bilirik ki, Çingiz xanın yaratdığı Monqol, Çingiz xanın əsas xüsusiyyətlərindən biri nə idi? Əvvəl işğal edəcəkləri ərazini kəşf eləyərdi, öyrənərdi, kəşfiyyat yürüşləri eləyərdi, sonra həmin ərazini hücum edib işğal eləyərdi. Azərbaycanı kəşf eləmək üçün Monqollar ilk yürüşə gəlmişdilər. Monqolların birinci yürüşündə dağıdılan Azərbaycan şəhərlərini seçin sayaq. İlk öncə dağıdılmış Cənubi Azərbaycan şəhərləri 4 dənədir. Zəncan, Ərdəbil, Sərab, Marağa. 4 dənə Cənubi Azərbaycan şəhəri qaret edildi. Qaret edilən Şimali Azərbaycan şəhərlərinə baxaq. Beyləqan, Şamaxı və Naxçıvan. Demək, 4 dənə Cənubi Azərbaycan şəhərini, 3 dənə Şimali Azərbaycan şəhərini Monqollar nə ediblər? Qarət ediblər. Əzizlərim, Monqol hücumları ərəfəsində sizə sual verər ki, testdə ki, Azərbaycanda hansı dövlətlər mövcud idi? Monqolların birinci yürüş ərəfəsində və birinci yürüş dövründə Azərbaycanda bu dövlətlər mövcud idi. Bayaqları dedim ki, sizə kəşfiyyat yürüşü idi. Bu yürüşdən, kəşfiyyat yürüşündən öncə və yaxud kəşfiyyat yürüşü dövründə hansı dövlətlər olmuşdu Azərbaycanda? Heç şübhəsiz hamının bildiyi Şirvanşahlar dövləti, ikinci mövcud olan dövlət Atabəylər dövləti, üçüncü mövcud olan dövlət Əhər Məlikliyi, bir də Axsunqurlar adlanan bir Rəvvadilər nəslindən olan dövlət mövcud idi. Yəni, Monqolların birinci yürüş ərəfəsində Azərbaycanda mövcud olmuş 2 dənə dövlət, 2 dənə də xırda dövlət qurumunun adlarını siz bilməlisiniz. Əzizlərim, testdə sual düşər ki, Monqolların Azərbaycana birinci yürüşü ərəfəsində bəs Azərbaycanda siyasi vəziyyət necə idi? Cavab, Monqolların birinci yürüş ərəfəsində Azərbaycandakı siyasi vəziyyət bu cürdür. Azərbaycan dağınıq haldaydı. Yəni, vahid dövlət yox idi. Yəni, dağınıqlıq idi və vahidlik yox idi. Bu məlumatları da yəqin ki, başa düşdünüz və bildiniz. Danışaq indi birinci yürüşün digər məlumatlarından. İnşallah, birinci yürüşdə, əzizlər, Təbriz şəhərinə 3 dəfə hücum edildi. Sual düşər, hansı şəhərə Monqollar ilk yürüşlərdə 3 dəfə hücum ediblər? Təbrizə birinci yürüşdə Atabəy Özbəy Təbrizi xərac verib dağıntıdan xilas elədi. İkinci və üçüncü yürüşlərdə isə Təbriz hakimi Şəmsəddin Tuğrayı xərac verib Təbrizi dağıntıdan xilas elədi. Demək, 3 dəfə hücum edilən şəhər hansıdır? Təbriz. Hər üçündə Təbriz şəhəri dağıntılardan necə xilas olub? Xərac verərək. Digər bir dənə xərac verən şəhər, dağıntıdan xilas olan şəhər də var, Gəncə şəhəridir. Atabəylər, Monqolların birinci yürüşündə Gəncə şəhərinə hücum ediblər və Gəncə şəhərdə Təbriz kimi xərac verib dağıntıdan xilas olub. Demək, xərac verib dağıntıdan xilas olan şəhərlər hansılar oldu? Təbriz və Gəncə. 3 dəfə hücum edilən şəhər hansı oldu? Təbriz.
Yəqin ki, aydındır sizə. Uşaqlar, Monqolların birinci yürüşündə 2 dənə Qafqaz hökmdarı Atabəy Özbəklə Gürcü hökmdarı 4-cü Georgi ittifaq yaratdılar. Monqollar bundan xəbər tuturlar. Bundan xəbər tutan Monqollar bu 2 dənə hökmdarın qüvvələrini birləşdirməsinə mane olurlar. Onları qabaqlayırlar və ayrı-ayrılıqda onları məğlub edirlər ki, birləşməsinlər. Monqolların birinci yürüşü 22-ci ildə bitib. Onlar Dərbənd şəhəri ətrafından 1222-ci ildə Azərbaycanı tərk ediblər. Dərbəndi tutmayıblar ha. Dərbənd ətrafından Azərbaycanı tərk ediblər. Birinci yürüş haqqında Monqolların məlumat bu qədər. Və dedim ki, yadda saxlamaq lazımdır. Bu yürüşdə Monqollar yalnız və yalnız 7 dənə Azərbaycan şəhərini qarat elədilər. 4 dənə Cənubi Azərbaycan şəhəri, 3 dənə də Şimali Azərbaycan şəhərini. Yəqin ki, aydındır. Monqolların birinci yürüşü bitəndən sonra Azərbaycana Xarəzmşah Cəlaləddinin yürüşü baş verdi. Xarəzmşahların isə Azərbaycandakı hakimiyyət dövrü 25-dən 31-ci ilə qədərdir. 1225-1231. Xarəzmşah Cəlaləddin bir çox Azərbaycan şəhərlərini ələ keçirir. Marağa şəhərini tutur və Marağada bərpa işləri aparır. Çünki Marağalılar ilk hücumda Cəlaləddinə müqavimət göstərməmişdilər. Xarəzmşah Cəlaləddinin bərpa etdiyi şəhəri sizdən soruşsa, heç şübhəsiz Marağa şəhərinin adını çəkərsiniz. Bundan başqa, Xarəzmşah Cəlaləddin 1225-ci il Təbriz şəhərini tutur və Təbrizi ələ keçirməklə Eldənizlər dövlətini süqutu oradır. 1227-ci ildə Marağa şəhərini tutur. Marağa şəhərini tutmaqla Rəvvadilər nəslində olan Axsunqurlər dövlətini süqutu oradır. Demək, bizim 2 dənə dövlətimizi süqutu oratdı. Biri Axsunqurlərdir, biri Eldənizlərdir. Eldənizləri 25-ci ildə, Axsunqurləri 27-ci ildə. Eldənizləri Təbriz şəhərini tutaraq, Axsunqurlər isə Marağa şəhərini tutaraq süqutu oratdı. 1227-ci ildə demək ki, Xarəzmşah Cəlaləddin Şirvanşahlar dövlətini asılı hala salır. 2 dənə dövlətimizi süqutu oradır, bir dənə dövlətimizi asılı hala salır. Xarəzmşah Cəlaləddin Azərbaycan idarəsini vəziri Şərəf əl-Mülkə tapşırmışdı. Bu da heç normal insan deyildi, əhaliyə zülm eləyirdi. Onun siyasətindən narazı qalan əhali ilk dəfə Təbrizdə Cəlaləddinə qarşı üsyan qaldırırlar. Cəlaləddinə qarşı ilk üsyan harda oldu? Təbrizdə. Cəlaləddinə qarşı ən güclü üsyan isə, 1231-ci ildə Gəncədə baş verdi. Gəncə üsyanına Usta Bəndər başçılıq edirdi. Bütün bu üsyanları Xarəzmşah Cəlaləddin yatırsa da, amma Cəlaləddin Azərbaycanda hakimiyyəti uzun çəkmir və üsyanlar nəticəsində onun Azərbaycanda hakimiyyətinə ağır zərbə vurulur və zəifləyən Xarəzmşah Cəlaləddinin hakimiyyəti sonda Cəlaləddinin qoşunlarının Azərbaycanı tərk eləməsi ilə nəticələnir. Həm də bunların tərk eləmə səbəblərindən biri də Monqolların ikinci yürüşünün başlanma xəbərini eşitmələri idi. Demək, Xarəzmşah Cəlaləddin Azərbaycan torpaqlarını tərk eləməsinin səbəblərini sizdən soruşsa, bir deyərsiniz hakimiyyətinin üsyanlara görə zəifləməsi, ikinci səbəb deyərsiniz Monqolların hücum xəbərini eşitməsi. Danışaq indi Monqolların ikinci yürüşündən. Əzizlərim, Monqolların ikinci yürüşü 1231-39-cu illərdə olub. Bu yürüşə Cormoğun Noyan başçılıq eləyib. Bu yürüşdə isə məqsəd artıq Azərbaycanı işğal edib, burada möhkəmlənmək idi. Birinci yürüşdə məqsəd nə idi? Kəşfiyyat. İkinci yürüşdə isə məqsəd Azərbaycanı işğal edib, burada möhkəmlənmək idi. Bu yürüşdə Monqollar 1231-ci ildə Təbrizi tutdular, amma birinci yürüşdə Təbrizi tutmamışdılar. Təbriz xərac vermişdi. 35-ci ildə Gəncəni tutdular, amma birinci yürüşdə Gəncə tutulmamışdı. Gəncə xərac vermişdi. Baxın, bu birinci yürüşlə ikinci yürüşün fərqli cəhətləridir. Yəni, birinci yürüşdən fərqli olaraq ikinci yürüşdə Monqollar Təbrizi də tutublar, Gəncəni tutublar. 1239-cu ildə Monqollar Dərbənd şəhərini tutmaqla Azərbaycan işğalını tamamilə bitiriblər. İkinci yürüş nəticəsində. Azərbaycanın işğalını bitirəndən sonra Azərbaycanda Monqol canişinliyi dövrü başlayıb. Monqol canişinliyi dövrü 1239-dan 56-ya kimi davam edib. Bu dövrdə Azərbaycanın canişini Arğun ağa olub. Monqol canişinliyi dövründə Azərbaycanda yerli feodallar Monqollardan öz mülklərini idarə etmək üçün yarlıq adlanan icazə kağızı alırdılar.
Bunu bilmək lazımdır. Bir də bu dövrdə Monqollar, Monqol canişini dövründə yerli feodalları hər növlə, hər vəclə, hər tədbirlə çalışırdılar ki, yerli feodalları köçəri Monqol feodallarından asılı hala salsınlar. Burada asılı sözü biraz səhv yazılıb. Asılılıq vəziyyətinə salmağa çalışırlar. Demək, Monqolların canişinlik dövründə əsas siyasəti nə olub? Yerli feodalların Monqol feodallarından asılılığını gücləndirmək. Yerliləri zəiflətmək, köçəriləri gücləndirmək. Bu olub siyasət. Və nəhayət danışaq indi 3-cü Monqol yürüşündən. Əzizlərim, 3-cü Monqol yürüşü 1256-1258-ci illəri əhatə eləyir. Bu yürüşün rəhbəri Hüdaçı xan olub. Bu yürüşdə isə məqsəd öz müstəqilliyini qoruyub saxlayan feodal malikanələrini tabe eləmək. Yəni, ikinci yürüşdən sonra bəzi feodal mülkləri hələ də öz müstəqilliyini saxlayırdı. O mülkləri tabe eləmək üçün üçüncü yürüş həyata keçirilib. Baxın, təzədən təkrar eləyək. Birinci yürüşdə məqsəd kəşfiyyat idi. İkinci yürüşdə məqsəd Azərbaycanı işğal edib burada möhkəmlənmək idi. Üçüncü yürüşdə məqsəd isə öz müstəqilliyini qoruyan feodal mülklərini tabe eləmək idi. Bu yürüş nəticəsində 1356-cı ildə Azərbaycan yenidən tabe edildi. 1358-ci ildə Hülaçı xan Bağdada ələ keçirib Abbasilər xilafətinə son qoydu və özü üçün yeni bir dövlət, Elxanilər, yəni Hülakilər, öz adı ilə Hülakilər dövləti də buna deyirlər. Hülakilər dövlətin əsasını qoydu. Bu dövlətin paytaxtları əvvəlcə olub Marağa şəhəri. Demək, bu dövlət Marağada yaranıb, əzizlərim. Bu dövlət Marağada yaranıb, Marağada. Marağada Azərbaycan demək, Hülakilər dövlətinin mərkəzi hara olub? Azərbaycan. İkinci paytaxt Təbriz şəhəri idi. Üçüncü paytaxt isə Sultaniyə şəhəri idi. Hülakilər dövlətinin. Bu yürüş haqqında da məlumat bu qədər. İnşallah ki, bu izahlar da sizi Monqol yürüşləri, Xarəzmşah Cəlaləddin yürüşü haqqındakı məsələləri dərindən öyrənməyə İnşallah ki, bu izahım sizə yardımcı olar, fayda olar. İzahı dinlədiyiniz üçün, vaxt ayırdığınız üçün sizə öz təşəkkürümü bildirirəm. Diqqətli görə minnətdaram. Çox sağ olun. Gələn dərslərdə eşidilənə qədər.